Xəzər xalçası mən çox gözəl xatırlayıram. Çünki həmin şəhərdə doğulduğum, böyüdüyüm üçün 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə 11-ə 25 dəqiqə işləmiş. Ermənilər Xankəndində yerləşən 366-cı rus ailəsinin köməyi ilə Qozalıya hücuma keçdilər. Və orada kütləvi şəkildə qırğınlar törətdilər, qocalar, əllər, cavanlar demədilər, heç kəsə yəni rəhim eləmədən qırdılar. Həmin faciə haqqında çox danışmaq olar. 22 ildir danışırıq, çox güman ki, yəqin ki, gələcəkdə də danışacağıq. Amma bir cədən mən arzu edirəm ki, bütün xalqımız səfərbər olsun, nə yalnız ki, Xocalı. Bizim Xocalıdan başqa, Dağlıq Qarabağdan başqa 7 dənə də ətraf rayonlarımız işğal olub, şəhid verib, Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı, Şuşa, Laçın, hamısı. Bütün şəhidlərimizin qanı yerdə qalmasın. Mən bunu arzu edirəm və səbirsizliklə də gözləyirəm. Mən Xocalıdan çıxanda 14 yaşım var idi. Mənim 36 yaşım var. Yəni biz də bu qanı yerdə qoyub bu həyatdan getmək istəmirik. Qan qanla yuyarlar ki, yəni bu halallıq olsun, şəhidlərin ruhu şad olsun. Biz gecə-gecə müharibə gözləyirdik ki, qanı qanla yuyaq. Biz o eşiyə ki üst tutduq, axırı Rusla ermənilər ki daxil oldu Xocalıya. Biz meşəyə üst tutduq, meşədə ucə pərəm-pərəm düşüldü. Ata baladan, anadan, qardaş-qardaşdan ayrı düşdük. Yenə də baxmayaraq ki, bizim o vaxtı paytaxtımız Bakıda olsa, biz o vaxtı ən çox Ağdam rayonundan razılıq edirdik ki, bizim dadımıza az da olsa Ağdam cəmaatı yetdi, pənah gətirdi. Biz gəldi o vaxtı yığışdıq Ağdamda. Bütün Ağdamlılara da minnətdarlığımızı bildirir ki, bizim dərdimizə şərik oldular. Bunu heç vaxt unutmaq lazım deyil. Baxmayaraq ki, o vaxtı paytaxtımız Bakı idi, burada kreslo davası gedirdi, kürsü davası gedirdi, Qarabağ tamamilə yaddan çıxmışdı. İndi şükür Allah, gənclərimiz böyüyür, vətənpərvər. Mənim ən böyük arzum odur ki, bunu dildə deməyək. İnşallah qismət olsun ki, həqiqətən Şuşada Azərbaycan bayrağı dalğalansın və Azərbaycan ərazi bütövlüyü bərpa olunsun. Yaxınlarınızdan həmən açı edib. Yaxınlarımızdan mənim xalam oğlu şəhid olubdu, dayım oğlu şəhid olubdu, anamın əmsi uşaqları şəhid olubdu, qardaşımın qaynatası şəhid olubdu. Xocalı hadisəsi bilsən ətəsin, bu məlum məsələdir ki, biz ucu hiss eləmişdik ki, məsələn, Xocalıya hücum olacaq da Məlbəyli Qutçular söhbətindən sonra bilirdik ki, nə, bu hücum ucu Xocalındır. Dəfələrlə o zənglər, məsələn, o çağırışlar heç bir nəticə vermirdi də. Həmişə biz gözlənişdik ki, Xocalıya dörd bir tərəfdən də mühasirədə hücum gözlənilirdi. Ona görə də ki, 25-dən 26-sına keçən gecə, günüzdən ucu göründü ki, erməni tankları, BMP-ləri öz yerdən tutdu. Hamı bilirdi ki, erməni bu axşam şey eləyəcək. Bizə də Ağdamdan vəd eləyirdilər ki, şeylin əsgərlərini götürəcəyik, siz sağ salamat çıxarsınız. Bu da ki, hücum olmadı, Xocalını heç qurban verdilər kimlərsə vəzifə uğruna. Xocalı hadisəsini hər gün xatırlayıram. Xocalı hadisəsində özüm oran istirahatçısı olmuşam. O meyitlər içində yaralılar, şahidlər, qapı bir qonşumdan eləsi olub ki, özü, yoldaşı, balaları hamısını itirib. İndi də mənə deyirlər ki, Xocalıya qayıdarsan, deyirəm qayıdaram, amma ki, mən həmən yurtda yurt salmaram. Ona görə ki, o yurdu mən qonşuma görə, sağım, solum, bir nəfər qalmayıb. Hər danışanda mən Xocalı hadisəsində. Gecələr yata bilmirəm, o hadisələrdən danışanda özüm. Gedib o dünyanı görüb gəlirəm. Durum deyim ki, mən qəhrəmanlıqla hərəkət eləmişəm, yox. Allah saxlayıb. Qapı bir qonşuma, qucağında uşaq var ya, qırmızı qoftalı. O, rəhməti tarihin uşağıdır. Bu balaca uşağı qumdaqda qalıb. Hələ də iki dənə uşağı var ki, çox bilmir ki, körpəlikdən. O uşaqlar hələ bilmir ki, onun atası sağdır, salamatdır. Çox pis zətər dəllər, hadisələr oldu. Ermənilər bizi, onlar razı idi ki, bizdən bir nəfər çıxmasın. Qalanlar da Allah ümidinə. Sizə ilk kömək hardan gəldi? Üst kömək də bizə heç hardan gəlmədi. Xocalı, təmiz, qırandan sonra Ağdamdan gəldilər. Heç bir elə biz rasiyana, poştadan da zəng eləyirdi Ağdama Şuşuya. Kim axıda Xocalı çıxdı, bizi qırırlar, kömək gəl, heç biri də atmadı. Nə qıratı, nə top heç nə. Xocalı təmiz qırandan sonra, ona sonra gəldilər Ağdamlar bizim qabağımıza. Bəs ermənilərlə üz-üzə gəldinizmi yəni? Bəli, ermənilərlə üz-üzə gəldik. Qüvvə qabaqdan gəlirdi, tanklar da dalınca.
Fişeciye zaten finisköyler yanırdı. Onda mən elə çətdəydim. Cəmaatın qışqırtısına, uşaqların qışqırtısına, acından, susundan, ayaqları, çoxlarının ayaqları soyuqdan, marozdan hamısı qaldı orada. Meşiyə çıxardım, məsəl üçün paltardan iki maşın paltar yığardım. Hamı paltarın soyunub, ayaqqabısını soyunub, ayaq yalan gedir, qaçırdı. Bir neçə ildə sonra bax indi abidədən yaxından gəldik, getdi ziyarət elədik. Demə Fransız jurnalisti çəkibdi o işgəncələri, oradakı ermənilər necə işgəncə veribdi bizimkilərə. Bax bu qalıqda şəkil veribdi. Demə bax təsəvvür edə bilmirəm, ağlayıram. Orada qadınlar nə qədər safdı ermənilər, saqqallılar. Helə şəkil nə qədər orada yoxsa bir 50 dənə uşaq, analar, çırpaq uşaq soyuqdur havada, fevral ayıdır. Elə yerə doldurublar ki, o şəkil görmək çəkil olsun, indi gəl Çatıfəli Xocalı sakinlə. Yəni, Xocalı olan kəs, Xocalı olan kəs hər an o ağın acını yaşayır. Tadım ki, qələbə bizimlə deyil. Tadım ki, Xocalı toy səsi gəlmir. Oradan Qarqarçay gəlir. O Ərəfədə Xəzər dağladı. O vaxtı 400 kilometrdir. Xəzərə gəlib o Qarqar çayına tökülən qan gəldi Xəzərə çatdı. Gör neçə saat da yerə çata bilər. Ancaq qeyd eləmişlər ki, iki nəfər Xocalıda ölür. Həqiqət yerini alır. Gör o boyda şəhər darmadağın dağıldı bir gecənin içində. Bir də tankın qabağında, 366-cı alayın qabağında. Mən Qarabağ qazisiyəm. Bizim gücümüz çatmırdı ki, biz Xocalıya kömək gedir. Ancaq gecəsini oranı tank vuranda, BMP-lər vuranda, 366-cı alay vuranda oranı, biz canı şahidik. Mənlə yoxsa bir 200 nəfər döyüşür.